Avtomobildə rubrikasına baxırsınız. Bu həftə qonağımız 7-dən 77-yə hər kəsin sevimlisi olan Bahar xanım Lətif qızıdır. Bahar xanım, xoş gördük. Necəsiz? Təşəkkür. Hər vaxtınız xeyir olsun. Sizin dostunuz Tural ustanı dəvət eləyim. Tural gəl. Sən, Gəl Tural, sən gəl. bunun dostusan, deyirsən ayının əmisi oğulsan yoxsa mənim əmim Yox, oğulsan. sən də bil oğullar. Salam. Necəsiz? Xoş Yaxşıyam, gördük, sağ ol. sizinlə də görüşüm. Artıq mən xanımın əmisi oğluyum. Hə, artıq mən Səndən dostum, Səndən- xəncəl bıçaq kəs küs. Əbdül, bundan sonra da bizdən küs. Məndən küs. dəvət eləməyəcəm. Deməli, amma nə mən biz neçə başlamışam tərifləməyə. Sən tərifləmədin, Adımı- sən baltaladın. Adımı demirəm. Bəli. Belə eləyirik. Birdən deyəndə Tural dedim elə odur. Sən Amma çağırma. çağırmana çağırmısınız. Mən niyə şey edirsiniz ki, diaqnostikasız deyirsən bax. Hə. Baş üstə bax. Diaqnoz mən istəmirəm. Mən görməmişəm diaqnostikasını. İlk dəfədir ki, Avtomobil ilk dəfədir. Yəni biz avtomobildə, bizim bu şoumuzda, bu verilişimizdə xanımı da tanıyıram, çox böyük hörmətim var. Hətta valideynlərim belə, yəni ailə Can, üzvlərim çox əllərinizdən öpürəm. Çox sağ olun. Bu Mən də oğlu dünyaya gətirdiyiniz üçün. Deməli, birinci maşına baxaq, bir də xanımdan bir nəfər danışmaq istəyir. Aha, bir Maşına baxa sonra baxam. maşına baxaq, danışaq, yoxsa zəng eləyək danışaq. Gəl maşına baxaq, diaqnostikasız yoxlayıram. Bəlkə danışaq. Tamam, Kimdir? telefonu Kimdən zəhmət olmasa danışırıq? bir dənə verin. Kimdən danışırıq Tural? Bir nəfər var, xanımın pərəstişkarıdır. Salam aleykum. Aleyküm salam. Necəsən? Sağ ol qardaşım, şükür sənə sənsən. Səninlə bir nəfər danışmaq istəyir. Gör səsindən tanıyırsan. Buyur. Salam. Aleyküm salam. Adı nədir? Sərxan. Sərxan bəy necəsiz? Sağ olun, siz yaxşı olasınız. Tanımadın Sərxan bəy səsindən xanımın? Əgər mənə zəng eləmisənsə, bu gün heç kim verilişdə mənə zəng gəlməyib. Bahar xanım olacaq. Can, can. Düz tapdın. Bahar xanımdır. Bahar xanım sizi Sərxan eşidir. bəy bizim yanımızda işləyir. Mən bunu öz himayəmə götürmüşəm. Aha. Sərxan bəy, danışmaq istədiyin ürək sözlərin vardı. Mənə deyirdin, səhhətinlə bağlı gətirə bilmədim. Bahar xanım səni eşidir. Buyur. Eşidirəm Sərxan. Sizin pərəstişkarınızdan çox belə böyük, yəni belə deyək də sizin mahnıları dinləyə-dinləyə yaşamışam. Sizin həyat yaşamınız bir növ mənim yaşamıma bənzəyir. Biraz doğuşmuram yəni bu mövzuya keçid eləyəndə. Mən də uşaq Biraz yaşında uzadan böyümüşəm. zəhmət olmasa. Sizə çox böyük bir pərəstişkarlığım var. Sizin götürdüyünüz o Bahar ismi mənim anamın, rəhmətli anamın adını daşıyır. Bir növdə ona görə daha çox sizə Ruhu şad bağlılıq var olsun. da, Allah belə rəhmət deyim. eləsin Allah anana. Çox rəhmət istəyərəm eləsin. ki, çox istəyərəm ki, yəni inşallah ki Tural bəyin o verdiyi vəd ilə deyir, sənin toyumu özüm eləyəcəm dedikdə, qismət olsa toy olsa sizi o toyda görmək istəyərəm. Toy Bahar elə xanım. oğlan, gələm toyla mən anan qurban olsun boyuna toy elə Tural. Gəl Sən- o toyuna. Sən o Hə, toyuna. sən elə də toyuna. Sən də qafiyə deyirsən. Hə, hə, eləyəm də. Fədahətan var. Sərxan, İnşallah. Sərxan, qardaşın sənə söz verdiyi kimi, sənin toyun da bizlikdir. İnşallah ki, sənətə yiyələn, ondan sonra sənə nə lazım olsa mən dəstək Ha, verəcəm. müğənni tapdın. Qardaş tapdın özünə. Bir dənə Qardaş qaldı, qaldı, bir dənə qız qız qaldı. Qaldı qız tapma. Bəlkə qızda bir səbəb. Çadıramı sallam başıma, üz gözümü bəzərəm. Gedib sənə qız axtarıb, ağ şəhəri gəzərəm. Gedib sənə qız axtarıb, ağ şəhəri gəzərəm. onu ver mənə. Mənə Onu ver keçən mənə. dəfə Tamaşaçılar görsün ki, Mənə məndədir. keçən dəfə bir nəfər dedi ki, maşında Bəli. balaca bir problem var. Mən indi heç nə deməyəcəm. Onu da qoşmağı istəmirəm. Sadəcə belə özümə düzünü deyəcəm ha. Maşının bir balaca zəncirində, yəni sepində səs var. O da müəyyən bir Başqa problemdən problem sonra yoxdur ki? olur. Yox, başqa problemi yoxdur maşının. Sən mənə niyə dedin? Məni ora dəvət Həmişə eləyiblər. bu sürpriz eləyir. Bu dəfə mən də sizin ikimizə sürpriz elədim. Can, sağ ol, Allah'a emanet ol. Canımız ağrı görməsin, çox Ustanın sağ ol. belə deyək də, ancaq uğuru nədir? Onun etdiyi işdən müştərinin Məmnun qalması. məmnun qalması, razı qalması. Mən məmnunam, Allah da səndən məmnun Çox sağ ol. olsun.